Azərbaycanda ilk dəfə Road Safety adlı festival keçirildi. Tədbirin keçirilməsində məqsəd insanları maarifləndirmək idi. Layihədə yol hərəkəti qaydalarına düzgün əməl etməklə təhlükədən qaçmaq üçün çağırış müxtəlif formada öz əksini tapdı. Yol təhlükəsizliyi bugün bizim üçün əhəmiyyətli mövzulardan biridir və bu mövzuda hər il noyabr ayında Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən bütün dünya ölkələrində silsilə tədbirlər həyata keçirilir. Daha böyük bir road fashion festivaldır, hansında ki azərbaycanlı gənclər iştirak edir. Bizim gənclərimizin yol işarələri ilə, yol təhlükəsizliyi ilə əks etdirən mövzularda xüsusi geyimlər nümayiş olunacaq. Bilirsiniz, insanlar əyləncəyə meyillidir. Bura yəqin ki, gələnlərin səmimi danışaq çox böyük səsə əylənməyə gəlib, xarici ulduzları görməyə gəlib. Amma biz bu vasitə ilə onlara çox informasiya vermiş olacağıq. Onların diqqətini yol təhlükəsizliyi mövzusuna yönlətmiş olacağıq. Məşhur dünya ulduzları və yerli ifaçılar tədbiri daha da yadda qalan etdi. Yol təhlükəsizliyi mövzusunda hazırlanmış moda nümayişi gecəni daha da rəngarəng etdi.